Salam. Qarabağ mövzusu ilə bağlı yeni bir gündəm videosunda sizi xoş gördük. Biz həyərmənlərin son 200 illik siyasi tarixinə baxdıqda görürük ki, həyərmənlər əslində iki metoddan istifadə edərək öz varlıqlarını sürdürmək istəyir. Bunlardan birincisi həyərmənlərin Xristian dininin nümayəndəsi kimi regiondakı türk azərbaycanlılar tərəfindən dini təsqə məruz qalması metodududu. Bu propaganda ilə onlar əslində həm dindadaşlarının diqqətini çəkmək və xristian dünyasının dəstəyini alaraq bu regionda daha böyük bir dövlət qurmaq niyyətindədilər. İkinci metod isə hay ermənlərin bu ərazidə türk və azərbaycanlar tərəfindən soyqırıma məruz qalması propagandasıdır. Və bu dediklərimizin özətti kimi, Hayrmənlər belə bir mənzərə yaratmaq istəyir ki, guya 1915-ci ildən Hayrmənlər bu ərazidə yaşayan türk azərbaycanlılar tərəfindən dini və etnik aqressiya, terrora və soyqırıma məruz qalmışdır. Və bu proses günümüzə qədər davam etməkdədir. Hayrmənlərin 1915-ci ildə türkələr tərəfindən soyqırıma məruz qalması Yalan haqqında biz əvvəlki bölümlərdə danışmışıq. Və bu izlən də bu aqda geniş danışmadan qısacə olaraq bunu qeyd edək ki, 1915-ci ildə I Dünya müharibəsi zamanı Osmanlı bir neçə cəfədə vurışmaq məcburiyyətində qalmışdır. Bu Osmanlılını parçalamaq istəyən İngiltərə, Fransa, İtaliya, Prussiya, Rus kimi dövlətlər bu ərazidə xristiyan güclərindən istifadə etmək istəyirdi və elə bu səbəbdən də bu regionda yaşayan haylar onların işinə gəlirdi. Və bu beşlik hayların onlara göstərəcəyi köməyin müqabilində bu ərazidə onlara bir dövlət quracağını vəd etmişdi. Və nəticə etbarı ilə Qara dənizinin şərq tərəfindən Osmanlı ərazisinə hücuma keçən çar Rusiyasının ordusunun üçdə biri haylardan təşkil edilmişdi. Və həmçinin eyni ilə Ərəbistan yarımadasından üzü yuxarı qalxan Və həmçinin Ərəbistan yarımadasından üzü şimala doğru gələn İngilis və Fransız ordusu da bu ərazidə olan haylardan Könüllülər regionu qurmuşdur. Nəticədə Böyük Osmanlı imperiyası I Dünya müharibəsində məğlub oldu. Və bu prosesin davamı kimi İngiltərə və Fransa bu ərazidə yeni bir siyasi xəritə yaratmaq istəyirdi. Lakin onların hesaba qatmadığı Mustafa Kemal Paşa bütün dəngələri pozdu. Və bunun nəticəsi kimi 1923-cü ildə Türkiyə Cumhuriyyəti quruldu. Və nəticədə Çar Rusiyası ilə, həmçinin İngiltərə və Fransa-nın silahlandırdığı haylara Anadolu-da bir dövlət qurulmasa da, onun şərqində, Azərbaycan torpaqlarında tarixi İrəvan xanlığında hay Ermənlərə bir dövlət quruldu. Və biz beləliklə tarixi proseslərin işığında anlayırıq ki, böyük xristian dünyası, görünür Türk və Azərbaycan dövlətləri arasında süni formada bir xristian tampon dövləti yaratmaq istəmişdir və buna nail olmuşdur. Və bu siyasətdən ağzında şira qalan həyərmənlər hələ də eyni metoddan istifadə etməyə çalışır. Və həmin həyərmənlər iddia edir ki, bu regionda Türklər, Azərbaycanlılar onları etnik bir qrup kimi soyqırıma uğratmışdır. Lakin biz tarixə baxdıqda görürük ki, əslində tarix boyu həy Ermənlər bu ərazidə hər hansısa etnik bir soyqırıma məruz qalmamışdır. Bunun əksinə 19-cu əsrin sonlarında Haylar Daşnak Usun partiyasını qurmuş və bu ərazidə yaşayan Türkləri, müsəlmanları, daha dəqiq desək, sivil mülkü Türkləri, müsəlmanları qıraraq bu ərazidə Terror yaradaraq özlərinə dövlət qurmaq istəmişdir. Və biz həmçinin Tsar Rusiyasının Yaponiyayla arasında baş verən müharibə zamanı ordunun bir hissəsində olan Hayermənlərin Azərbaycan ərazisində olan Bakıda, Şuşada, Qarabağda, İravanda, Naxçıvanda mülkü türk müsəlmanları, Azərbaycanlıları qırdığını görürük. Və biz həmin hadisənin davamı kimi 1918-ci ildə Bakıda qurulan Bakı Soveti və onun rəhbərliyində olan həyərməni Stepan Şamyanın Bakıda 18 min türk müsəlmanı, daha dəqiq desək, sivil olan, mülkü olan türk müsəlmanı qətl etdiyini görürük. Və daha sonra Şamyan Stepanın Sovet və Daşnaqustin ordusu üzü Qərbə doğru türk müsəlmanları qıraraq irəliləməyə çalışmışdır. Və həmin prosesin davamı kimi Fransa ordusunun və çar Rusiyasının ordusundan qalan əli silahlı xeyr ermənilər Qərbi Azərbaycan da İravan xanlığı ərazisində türk müsəlmanları qıraraq üzü şərqə doğru irəliləyərək Azərbaycanın mərkəzində birləşmək istəyirdi. Osmanlı dövlətindən köməyə gələn İslam Qafqaz ordusu olmasaydı, yəqin ki Bugün, bu gün bu reydiyonda bir nəfər də türk müsəlman qalmazdı. Və bu arada diqqətinizə çatdırım ki, 1918-ci ildə haylar bu reydiyonda yalnız türkülləri qırmamışdır. Bu ərazidə yaşayan istənilən müsəlman ünsür onların düşməni idi. Belə bu səbəbdən də tarixdə bu hadisələrə erməni müsəlman davası deyilirdi. Toy ermənilər bu reydiyonda yaşayan bütün müsəlmanları qətl etmişdir. Və biz buna nübünə kimi Qubada tapılan toplu məzarı göstərə bilərik. Hansı ki 1918-ci ildə Hayerməni ordusu burada müsəlmanları qətl etmişdir. Və bütün bunların davamı kimi 1988-1994-cü ildə Hayermənilər Ermənistanda yaşayan və Qarabağda yaşayan Azərbaycanlıları, mülkü, əhalini min vəhşiliklərlə öldürərək, qətledərək bu ərazilərdən qovmuşdur. Və biz beləliklə son 200 ildə hər ermənlərin əslində türklərlə hər hansısa bir meydan savaşında olmadığını və bu 200 ildə yalnız mürkü sivil türk müsəlmanları qətleddiklərini görürük. Və bunun üzərinə hər ermənlər Azərbaycanın 20 faiz torpağını işğal etmişdir. Və 1994-cü ildən 2020-ci ilə qədər Azərbaycan dövləti sülh yolu ilə bu problemlərin çözülməsinə çalışmış və bu yöndə beynəlxalq təşkilatların köməyinə ümid bəsləmişdir. Və bu müddət ərzində hər ermənilər dəfələrlə atəşkəsi pozmuşdur. Və 27 sentyabr 2020-ci ildə Aylı baş komandanın əmri ilə Azərbaycan ordusu əks hücuma keçmişdir. Və bu hərbi əməliyyatların fonunda Ermənistan tərəfi iddia etdi ki, Azərbaycan ordusunun F16-sı şadə olan kessiyə raket zərbəsi vurmuşdur. Və beləliklə Ermənistan tərəf yenidən bu məsələnin guya ki dini bir məsələ olduğunu göstərməyə çalışır. Və biz bu zaman bir neçə məqama diqqət etməliyik. Birincisi, Azərbaycan ordusunun hava qüvvələrində F16 yoxdur. İkincisi biz Ermənistan tərəfin yaydığı rəsmlərə baxdıqda görürük ki, əslində kilsədə bütün ikonlar yerindədir. Əgər bu bir raket zərbəsi olmuş olsaydı, yəqin ki kilsə tamamilə dağılmış olardı. Və digər yandan Azərbaycan ordusu niyə bir kilsəni vursun? Azərbaycan ərazisində onlarla kilsə var və yeni kilsələr tikilmişdir. Və həmçinin Yahudi sinagogu tikilmişdir. Və həmçinin Bütün məbədlərin xərcləri dövlət büdcəsindən ödənilir. Yəni Azərbaycan tolerant bir dövlətdir və Azərbaycanda heç bir zaman hər hansısa dini bir qarşıdurma baş verməmişdir. Və digər yandan Ermənistan belə bir mənzərə yaratmaq istəyir ki, o bu regionda soyqırıma məruz qalmış və hələ də etnik terrora məruz qalan bir dövlətdir. Və güya ki, bu etnik problemlərin kökündə Türkiyə və Azərbaycan durur. Elə isə biz gəlin həm Türkiyədə, həm Azərbaycan da yaşayan etnik qruplara baxaq. Əgər biz Türkiyəyə baxsaq, görərik ki, Türkiyədə günümüzdə rəsmi olaraq 60 min erməni yaşamaqdadır. Və həmçinin 100 min erməni qeyri-rəsmi olaraq Türkiyədə işçi kimi işləməkdədir. Və biz həmçinin Azərbaycanə nəzər yetirdiksə, görürük ki, Azərbaycanda 120 min erməni yaşamaqdadır. Pağlum biz Ermənistana nəzər salsaq görərik ki Ermənistanda bir nəfər də olsa Azərbaycanlı yoxdur və biz həmçinin Ermənistanda yaşayan digər etnik qruplara nəzər saldıqda görürük ki burada 40 minə yaxın Yezidi yaşayır və 15 min rus yaşayır və digər etnik qrupların ümumi sayı 10 mindən artıq deyil və biz beləliklə Ermənistanda yaşayan bütün etnik qrupların sayının 60-70 minni keçmədiyini görürük. Na Azərbaycan da isə 120 min erməni yaşamaqdadır. 150 min rus yaşamaqdadır. Və bu zaman düşünmək lazımdır. Bu etnik qarşıdurmanın kökü kimdədir? Əgər bu etnik qarşıdurmanın kökü Azərbaycandırsa, onda Azərbaycanda 120 min erməni necə yaşayır? Əgər yox, bu etnik qarşıdurmanın kökü Türkiyə Türkləridirsə, onda Türkiyədə Necə olur ki, 170 min erməni yaşamaqdadır. Mən Azərbaycanlıyəm, təbiən çox sevirəm. Mən burda doğulmuşam, burada, burada yaşanmışam. Ona görə mən istəmirəm ki, burada o vəına məhərebəm gəlsin. Və bu arada adamın ağlına belə bir sual gəlir. Böyük təşkilatlar və həmin təşkilatların araşdırma institutları bu faktları görmürmü? Və bu faktlardan istifadə edərək ki, niyə Ermənistan tərəfə hər hansısa qanuni tədbirlər görmür. Qeyd etdiyimiz kimi, Ermənistan tərəf daim iddiadır ki, onlar bu regionda etnik terrora məruz qalmışdır. Soyqırıma məruz qalmışdır. Və biz tarixə nəzər saldıqda gördük ki, əslində Ermənilər bu ərazidə daim sivil mülkü olan Türkləri Müslümanları, Azərbaycanlıları qətlləmişdir. Və bunların sayı yüz minlərlə, milyonlarla ölçülür. Və gəlin daha bir məqamı xatırlayaq. Ermənistan məşhur bir yazıçısı var, Zorbalayan. O 1985-ci ildə Ocaq adlı kitab yazdı və bundan sonra Ermənistanda daha da məşhurlaşdı. Və biz bu kitabın ümumi məzmununa baxsaq, görürük ki, bu kitabda qeyd edilir ki, Naxçıvan və Qarabağ ərazisi guya ermənlərə məxsusdur və türklər və azərbaycanlılar rusların və ermənlərin əzəli düşmənidir. Bəlkə də kitabın məzmunu sizə qəribə gəlməyə bilər, lakin kitabın yazıldığı dönəmə, tarixə nəzər yetirdikdə məsələ başqalaşır. Qeyd etdiyimiz kimi Zori Balayan bu kitabı 1985-ci ildə yazmışdır. Yəni bu kitab Sovet Rusiyası dövründə yazılmışdır. Yəni Sovet Sosialist Respublikaları İttifaqı dövründə yazılmışdır. Həmin dövrdə Azərbaycan bu 15 respublikanın qardaşlığına inanırdı. Sovet Rusiyasına böyük qardaş deyirdi. Və Azərbaycan Respublikasında metro stansiyalarından birinin adı da Xalqlar Dostluğu idi. Qəssində bu metro adı bu 15 respublikaya xitab edilmiş bir addı idi. Bəli, Azərbaycan xalqların dostluğuna inanırdı. Belə həmin dövrdə Ermənistan Respublikasında Zorbalaya Azərbaycanların və Türklərin, Rusların və Ermənlərin düşmən olduğunu qeyd edirdi. Və qəribədir. Bu hadisədən cəmi 4 il sonra 1889-cu ildə Zorbalaya Dağlıq Qarabağın deputatı və həmçinin Sovet Sosialist Respublikaları İttifaqının deputatı seçildi. Görən Sovet Rusiyasının niyyəti nə idi? Sovet KKBP-sə hara baxırdı? Sovet Rusiyası niyə öz ittifaqı daxilində etnik münaqişələrin yaranmasına zəmin yaradırdı? Bunlar böyük suallardır və təbii ki, bu sualların cavabını bu videoda vermək qeyri-mümkündür. Lakin Əsas məsələ bundadır ki, çox qəribə haldır. Azərbaycanın paytaxtı Bakı şəhərinin rayonlarından birinin adı Stepan Şamyanın adını daşıyırdı. Yəni 1918-ci ildə on minlərlə türk müsəlmanı qətil edən Stepan Şamyanın adına bir rayonumuz vardı. Və bundan da qəribəsi Bakıda Xəzər dənizinin sahilləri yanında ən məşhur parklarından birində Stepan Shamyanın adına böyük bir abidə var idi. Və həmçinin Bakı şəhərində ən böyük heykəl Erməni olan Kirov adına idi. Yəni Azərbaycan xalqı bütün keçmişi unudaraq xalqların dostluğuna inanırdı. Və elə həmin ərəfədə Ermənistanda Zorbalaya Türk və Azərbaycanların Erməni düşməni olduğunu deyirdi. Və həmin adamı Sovet Rusiyası deputat seçirdi. Və bu hadisələrin fonunda 1988-1994-cü ildə Qədim İrəvan xanlığında günümüz Ermənistan Respublikasında yaşayan yarım milyona yaxın Azərbaycanlı öz ata-baba torpaqlarından qovuldu və həmin Azərbaycanın 20% torpağı işğal edildi. Və 27 sentyabr 2020-ci ildən uzu beyana baş verən ikinci Qarabağ müharibəsinə biz baxdıqda Görürük ki, əslində erməni xisləti, xəstə təfəkkürü dəyişməmişdir. Çünki Ermənistan tərəfi savaşı meydanlarda aparmır. O Azərbaycanın Gəncə, Tərtər, -tər Bərdə, Mingəçevir kimi şəhərlərində sivil mülki əhalini öldürmək üçün bu şəhərləri raket atəşinə tutur. Adını çəkdimiş şəhərlər əslində cəfə bölgəsində deyil. Münaqişə bu şəhərlərdə getmir. Əslində Ermənlərin tək bir məqsədi var. 200 il etdiyi kimi Sivil mülkü türk müsəlmanları qətli edərək xalq içində qorxu yaratmaq. Əslində 1918-ci ildə qurduqları Ermənistan Respublikasını da eyni taktikayla qurmuşdular. Onlar bu ərazidə yaşayan mülkü sivil, silahsız türk müsəlmanları qətli etdiyindən Azərbaycan Cümhuriyyəti bu əraziləri onlara güzəştə getmişdi. Və bu rəsimlərə baxaq. Gəncədə öldürülən körpələrə baxaq. Və bu körpüyə baxın. 3 yaşında olan Xədicə. Onun cəmi 1 gün əvvəl atası, anası və bir bacısı var idi. Lakin xəstə təfəkkürlü ermənlərin gecə saat 1-də Gəncə şəhərinə atdığı raketlərdən biri də onların evinə düşdü və onun atası, anası və bacısı öldü. O səbahi dünya yetim və yalqız olaraq açacaqdı. Və Xədicənin bacısını, 1 yaşında olan bacısını anası ilə bir yerdə basırdılar. Bir yerdə məzarə dəfn etdilər. Lakin dünya və Avropa düşünməsincə biz o məzarə yalnız bir qadını və 1 yaşında qızcığızı basırdıq. O məzarda əslində bütün dünyanın, Avropanın ədaləti, vicdanı ...tekne olunmuştur. Çıktı. Cansız bedenine dokundum. Küçücük. kan içindeydi. Eli elime değdi. O kadar kötüydü ki. Ona ben babamdan atan bir şey dilerim. Bütün dünya... ...niye susur? Avrupa niye susur? Hamı bilir belirki... Qarabağda baş verənlər dinlə bağlı problem deyil. Etnik bir problem deyil. Bu Ermənistan tərəfin Azərbaycan torpaqlarını işğal etməsi və bu işğalı örtbasdır etmək üçün uydurduğu yalanlardır. Və bundan da betəri bu yalanları örtbasdır etmək üçün o sivilləri, mülki insanları körpələri öldürür. Qəribədir. Avropada insanlar heyvanların hüququndan danışmaq istəyir. Lakin onların bu torpaqlarda heç bir səbəb olmadan ölə körpələr maraqlandırmır. Bu iki körpüyə baxın. Bu iki körpə əskərə bənzəyirmi? Bu iki körpənin əynində əskər paltarı görürsüzmü? Amma bu iki körpəlü Niyə ölüb? Çünki Azərbaycanın xəstə təfəkkürlü bir düşməni var. Və həmin xəstə təfəkkürlü düşməni siz yaratmısınız. Və Azərbaycana və Ermənistana bərabər hüquqlu gözlə baxmadığınızca, ikili standartla baxdıqca bu hal davam edəcək. Və Ermənlərin bəzilərinin bu xəstə təfəkkürü Yalnız Azərbaycanı pislik gətirmir. Ermənistana və Ermənlərin özünə də eyni qədər zərər verir. İkinci Dünya müharibəsini başlatan Hitlerə baxın. Həmin xəstə təfəkkür bütün Avropanı və dünyanı bir-birinə vurdu, qarışdırdı. Amma onda həmin Hitleri tezcə zalandırmaq istədiniz. Və Hitler özü özünü öldürdü. Niyə Ermənistanın eyni xəstə təfəkkürünü görmürsüz? Biz Ermənistanın 2-ci və 3-cü dəfə prezidenti olan Robert Kocharyan'a baxdıqda və ya 4-cü dəfə prezidenti olan Serzh Sarkisyan'a baxdıqda, onların 90-cı ildə, yəni 1990-cı il və 1994-cü illərdə Azərbaycana qarşı başladılan speratçı hərəkətlərin başında duran liderlər olduğunu görürük. Və onların törətdiyi terrorlar əskərlərə qarşı baş verməmişdir. Onların törətdiyi vəhşiliklərin 99% Azərbaycan mülki əhalisinin başına gətirilən cinayətlərdir. 26 fevral 1992-ci ildə Xocalıda böyük bir müsibət baş verdi. Bir soyqırım baş verdi. Burada ölənlərə baxın. Görün burada hansısa bir əsgəri görürsüzmü? Burada ölənlər qocalar, körpələr və qadınlardır. Və bu terroru, bu soyqırımı edənlərin başında Robert Köçeryan və Ses Sarkisyan dururdu. Lakin dünya bunu görmür və onlar Ermənistan Respublikasının prezidenti oldu. Zorbalayan 1990-cı il və 1994-cü ildə Azərbaycanların başına gətirdiyi vəhşilikləri Öz qalamı aldığı kitabda qeyd edir. Və həmin kitabda bir səhifədə o qeyd edir ki: Mən dostlarımla gəldikdə bir Azərbaycanlı uşağı pänzəriyə tikmişdə əskərlərimiz. Və o səssalmasın deyə atasının dərisinin bir hissəsini kəsib onun ağzına tıxamışdılar. Və mən onun deyir, dərisini soydu. Və bu eksperimentdə müəyyənləşdirdik ki, o 7 dəqiqə sonra öldü. Lakin deyir, bu mənim Erməni hisslərimi coşdurdu. Və biz gün ərzində bu hadisəni daha iki uşağın üzərində etdik. Və həmin zoru balayan bütün Avropa ölkələrini istədiyi kimi gəzmişdir. Və 1999-cu ildə Azərbaycan dövləti bu cinayətkarı Interpola vermişdir. Lakin Interpol 2001-ci ildə onun adını siyahıdan çıxartdı. Niyə? Avropada bir it öldürənini tuturlar. Zorbalayanın adını Interpol niyə çıxartdı? 2005-ci ildə İtaliyada onu metroda tutdular. 203 saatlıq danışıqdan sonra zorbalayanı buraxdılar. Budur Avropanın insan haqqları, budur Avropanın insan hüquqlarından danışan vicdanı, budur Avropanın ədaləti və həmin ədalət Həmin Avropanın vicdanı bu gündə Gəncə şəhərinə atılan raketləri görür. Həmin Gəncə şəhərində ölen uşaqları görür, lakin susur. Döyüş meydanında baş verən başqa bir faktı deyək. Azərbaycan əsgərləri meydanda tez-tez atılmış hərbi formalar görür. Ermən əsgəri tankını qoyub qaçır. Formasını çıxardıb qaçır. Bu bilirsizmi niyə? Çünki Azərbaycan ordusu əynində hərbi forma olmayan kimsəni vurmur və Ermənistan əsgəri bunu gözəl bilir. Bilir ki, əgər onun əynində hərbi forması yoxdursa, o Azərbaycan ordusunun gülləsinə tuş gəlməyəcək. Və Azərbaycan Respublikasının ali baş komandanı İlham Əliyevin qəti bir əmri var. Azərbaycan ordusu Savaşını da, intiqamını da yalnız meydanda alır aparır. Və indi Avropa, dünya xəstə təfəkkürlü ermənlərə baxın. 200 ildə onlar yalnız mülki sivil insanları qətl edib. 1894-cü ildən Zubiyana, 1905-6-da, 1918-də, 1988-1994-də bütün bunları görməzdən gəlmisiz. Və 21-ci əsr texnologiya əsridir, internet əsridir. Və bu günü dünyanın o başında 1 saniyə bundan əvvəl baş verəni dünyanın bu başında 1 saniyə sonra görmək mümkündür. İndi nə adına gözünüzü yumursuz? Gözünüzü yumursuz, vicdanınızı necə yumursuz? Azərbaycanda Türkiyədə Ermənlər yaşayır. Heç bir problem yoxdur. Amm Ermənistanda bir nəfər Azərbaycanlı yoxdur və bu etnik məsələnin kökündə türk mü durur. Niyə ağzınıza su alıb susmusunuz? Və bu videonun sonunda məşhur rus bloqerinin dediyi bir parçasını və rusiyalı hərbi ekspertin dediklərindən bir parçasını qoyuram. Yaxşı ki, dünyada haqqın, ədalətin tərəfində olanlar da var. Bu olmasa insan insanlığa inanmazdır. But, Fernanda, в по Менгичевиру были нанесены дальние ракетные удары, ну, как говорит Азербайджан, с территории Армении. В любом случае, это ракеты, которые состоят на вооружении армянской армии. Я напомню, что Прежде чем запустить такую ракету, требуется вести полетное задание. Это, знаете, не стрельба РСЗО, не стрельба а, артиллерии, когда видишь цель и стреляешь. Дальний ракетный удар – это полетное задание. А это означает, что была получена санкция либо от Никола Пашиняна. Либо от министра обороны Танаяна. Кузулинский, Лачинский, Джабрарийский, Агдамский и так далее еще значит, районы. Это территория Азербайджанской республики, незаконно оккупированная армянскими вооруженными формированиями при поддержке российского ельцинского режима в начале 90-х годов.